Salam uşaqlar, axşamınız xeyir olsun. Baxın uşaqlar, namazovda gördüyünüz kimi belə bir tapşırıq var. İstəyirsiniz biraz böyüdüm bunu. Burada nə deyir? Baxın, deyir ki, baxın görürsünüz kvadrat, bax belə bir kvadrat. Bax bunun qabağındakı çubuq uşaqlar bölmə deməkdir. Bu çubuqlu bölmədir. Bölünsün üç bucaq. Burada qismət yerində 9 yazıblar. Kvadratın altı boşdur və burada nə yazıblar? 5. Bu nə deməkdir uşaqlar? Biz əvvəlcə bunu təyin edək görək bu nə deməkdir? Baxın, kvadrat bölünəndir. Yəni, kvadratımız nə deməkdir? Bölünəndir. Yəni, orada, bunu çəkin bu tərəfə, bölünəndir. Bölünən yazdıq. Üç bucağımız nədir uşaqlar? Böləndir. Bölən. 9 bizim natamam qismətimiz, 5 isə qalıqdır. Bu tapşırığın şərtində bizə deyir ki, uşaqlar, kvadratın yerinə yazılacaq ən kiçik ədəd neçədir? Yəni, kvadrat nə idi? Bax, yuxarıda yazdıq. Bölünən idi. Yəni, bizə deyir ki, bölünənin yerinə yazılacaq ən kiçik ədəd neçədir? Ən kiçik deyirsə, uşaqlar, bax, biz qalığımıza baxırıq. Qalığımız neçədir? 5. Qalıq 5-dirsə, bölən neçə ola bilər? Yəni, 3 bucaq hansı qiymətləri ala bilər? Baxın, uşaqlar, 3 bucağın yerinə biz 5-dən böyük ədədləri yazarıq. 6 yazarıq, 7 yazarıq, 8 yazarıq. Ta istədiyimiz ədədləri biz bura yaza bilərik. Amma bizə nə deyir? Deyir, ən kiçik. Ən kiçik olması üçün üç bucağın da ən kiçik qiymət alması lazımdır. Onda biz üç bucağın yerinə neçə yazırıq? 6. Aha, 6 yazanda uşaqlar, əgər qismətə 9 düşübsə, bu kvadratın altında neçə var? Onu tapmaq üçün 9-u vururuq 6-ya. Neçə eləyir? 54. Aha, indi baxın, biz bu kvadratdan 54 çıxandan sonra 5 qalıbdır. Deməli, kvadrat neçə imiş? Bunu tapmaq üçün 54-ün üstünə 5 gəlirik. Eləyir 59. Deməli, kvadratımızın içində neçə yazılmalıdır? 59 yazılmalıdır. İndi mən bir dənə bunu pozuram. Sizin üçün, indi yenə deyil, aşağıda var həmin tapşırıq. Həmin tapşırıqı izah eləyirəm. Baxın, uşaqlar, burada nə deyir? Bax, burada yazıbdır. Görünə görə yazılacaq ən kiçik ədədi tapın. Burada daha yaxşı düşməyibdir. Yox, o ən böyüyü soruşur. İndi mən kiçiyinə aid də bir nümunə izah edeyim yenə də sizə. Bax, yazıram belə. Burada yazdım 3 bucaq. Burada yazdım 4. Burada yazdım 5. İndi sizə deyirəm ki, kvadratın yerinə yazılacaq ən kiçik ədədi tapın. Həmin dəqiqə nəyə baxasınız? Qalığa. Qalıq neçədir? 5. Deməli, bölənimiz ən kiçiyi neçə ola bilər? 5-dən böyük olmalıdır. Çünki bölən qalıqdan böyük olur. Deməli, bura 6 yazarsınız. 4-ü 6-ya vurduz neçə elədi? 24. Onda bölünən neçəymiş ki, ondan 24 çıxanda 5 qalıqdır. 24-lə 5-i toplayasınız, eləyəcək 29. Deməli, 29-u 6-ya böləndə düşür 4, qalığımız da olur 5. Yoxlanması necədir uşaqlar? 4 vuraq 6, üstə gələk 5. Bu da qalıqlı bölmənin yoxlanmasıdır. İndi ikinci tapşırığa baxaq. Bax, bu aşağıda verilənə. İndi burada tam görsənmi? Burada deyir ki, 3 bucağın yerinə yazılacaq ən böyük ədəd neçədir? Həmin misalı burada yazıram. 3 bucaq bölək 4, qismətimiz 6-dır. Burada çıx qoyulubdur. Qalığımızın yerində nə yazılıbdır? Kvadrat çəkilibdir. Bax, burada baxırıq ki, 3 bucaq nəyi göstərir uşaqlar? 3 bucaq nəyin yerində durub? Bunu özümüz üçün təyin edirik. Bölünənin yerində durubdur. Bölünən. 3 bucaq bölünənin yerindədir. Kvadrat nəyin yerindədir? Qalığın yerindədir. Aha. İndi biz baxırıq görək. Bizim qalığımız hansı qiymətləri ala bilər uşaqlar? Kvadrat hansı qiymətləri ala bilər? Bölənimiz neçədir? 4. Deməli, qalığımız neçə ola bilər? 1 olar, 2 olar, bir də 3 olar. Çünki qalıq böləndən kiçik olmalıdır.
İndi bizə nə deyir? Deyir ki, üst buzağın yerində duran ən böyük ədədi tapın. Deməli, onda ən böyük ədədi tapın deyirsə, biz qalığın ən böyüyünü götürəcəyik. Bura neçə yazacağıq? 3. İndi altını da 4-ə vuranda neçə eləyir? 24. Bunun altından yazdıq 24. Bölünənimiz neçə imiş? 24-dən 3-ü topluyuruq. Gəlir neçə? 27. Deməli, bizim burada bölünənimiz 27-yə bərabərdir. Ən böyüyü 27 ola bilər. İndi eynən bunun kimi bir dənəsində mən sizin üçün izah edeyim. Baxın uşaqlar, burada yazıram. Mən də belə bir bölmə yazıram. 3 bucaq bölünsün 8, qismətdə yazıram 6, çıxılsın. Qalığın yerində də yazıram, bax belə, kvadrat. İndi bayaq gördük də, biz gördük ki, 3 bucaq bölünəndir, kvadrat qalığın yerində durub, bölən 8-dir. Həmin dəqiqə nə düşünürük? Bölən 8-dirsə, bizim kvadratımız hansı qiymətləri ala bilər? 1-dən 7-yə qədər qiymətləri ala bilər. 7-yə qədər qiymətləri ala bilər. İndi bizə deyir ki, 3 bucağın ən böyük qiymətini tap. Deməli, onda mən qalığın ən böyük qiymətini bura yazmalıyam. Yazdım, 7. 6-nı 8-ə vurdum. Neçə elədi uşaqlar? 48. İndi 3 bucağı tapmaq üçün nə edəcəm? 48-in üstə 7 gəlirəm. 2 qoyduq, sonra da 5. Oldu neçə? 55. Deməli, bölünənin ən böyük qiyməti 55 imiş. Ay uşaqlar, elə bunu yazmışkən sizə birini də deyim. Baxın, 8-i yazdım bura, 6-nı yazdım bura. Yenə də bunun altından xətt çəkdim, kvadratı yazdım. Deyəsiniz ki, ay müəllim, elə eynidir də, bunun nə mənası var ki, demək. İndi şərtimi dəyişirəm. Deyirəm ki, bölünənin ən kiçik qiymətini tapın. Uşaqlar, ən kiçik olması üçün qalığın ən kiçiyini götürəcəyik. Onda bura neçə yazırıq? 1. 6-nı vurduq 8-ə elədi 48. 1-in də üstə 48 gəldi 49. Deməli, bu da oldu bölünənin ən kiçik qiyməti. Uşaqlar, diqqətlə videonu izləyin. Ümid edirəm ki, başa düşəcəksiniz. Özünüz də bu tipdə tapşırıqlar qurub yaza bilərsiniz, onda daha yaxşı öyrənəcəksiniz.